İçərisində yenidən qurma işlərinə start verilib. Nəqliyyat vasitələrinin hərəkəti isə tam məhdudlaşdırılmayıb. Mikail Əliyev küçəsində bugündən etibarən təmir işlərinə start verilib. Köhnə asfalt beton örtüyü yenilənir və səki daşları dəyişdirilir. Mikail Əliyev küçəsinin təmir olunan hissəsi Mehtab Basov küçəsi ilə Rüstəm Rüstəmov küçəsi arasında yerləşir. Təmir tikinti işlərinin aparıldığı hissənin uzunluğu 1375 metr, eni isə 26,5 metrdir. Burada təmir işləri kommunikasiya xətlərinin çəkilişi ilə məşğul olan qurumlarla birgə aparılır. Kompleks halında aparılan təmir tikinti işləri gələcəkdə yolun hərəkət hissəsinin vaxtından əvvəl sıradan çıxmasını sığortalamış olacaq. Hazırda Mikail Əliyev küçəsində yolun hərəkət hissəsi yeni asfalt beton örtüyünün döşənməsi üçün hazır vəziyyətə gətirilib. Bunun üçün köhnə asfalt beton örtüyünün üst qatı ərazidən daşınıb. Ümumilikdə küçənin 36.500 kvadrat metr sahəsinin asfaltlanması nəzərdə tutulub. Paralel olaraq köhnə səki daşlarının yenisi ilə əvəzlənməsi, zərur olan yerlərə səki daşlarının düzülməsi prosesi də həyata keçirilir. 1750 vaqon metr təqribən yeni səki daşı düzüləcək. Bundan başqa qeyd edim ki, həmin ərazidə piyadalar rahat və təhlükəsiz şəkildə hərəkətini təmin etmə məqsədi ilə piyada səkisi də nəzərdə tutulub tikintisi salınması. Piyada səkisinin eni bir tərəfli 1,5 metr olacaq. Yol boyu təmir tikinti işləri çərçivəsində hər iki tərəfdə, sağ və sol tərəfdə, yolun sağ və sol tərəfində işıqlandırma sistemləri qurulacaq, yeni işıqlar dirəkləri qurulacaq. İşlərin vaxtında yekunlaşdırılması üçün əraziyə lazımi sayda canlı qüvvə və texnika cəlb olunub. Astaranın Şiyəkəran kəndinin illərdir davam edən körpü problemi nəhayət ki, bugün həllini tapıb, kəndi tən ortadan ayıran Pənsər çayı üzərində.